Salam dəyərli izləyicilər. Videonu bəyənib kanala abunə olun ki, videodan daha çox insan məlumatlansın. Öncedən təşəkkürlər. Hazırda 12 saylı cəza çəkmə müəssisəsində saxlanılan Müsəlman Birliyi hərəkətının sədri Hacı Taleh Bağırzadə Azərbaycan və İran arasında yaranmış gərginliyə dair infonun sorğusunu cavablandırıb. Qeyd edək ki, zaman-zaman Taleh Bağırzadənin İranının xüsusi xidmət orqanları və siyasi dairələri ilə işbirliyində olmasına dair iddialar səsləndirilib. Günün Səsi İnfo-ya yolladığı açıqlamasında Taleh Bağırzadə bildirib ki, bu ittihamları alt üst edəcək faktlar var. Dindar olmaq o demək deyil ki, başqa ölkəyə işləyirsən. Müsəlman Birliyi hərəkəti olaraq hər zaman Azərbaycanın müstəqilliyinin və dövlətinin yanında olduğumuzu ortaya qoymuşuq. 44 günlük vətən savaşı başlayanda bizim bəyanatımız oldu ki, İran İslam Respublikası öz mövqeyini ortaya qoymalıdır. Biz İranı seçim etməyə çağırdıq ya haqlı Azərbaycanın ya da uşaq qatili olan Ermənistanın yanında olduğunu elan etsin. Bizim bu bəyanatımız mətbuatda dərc edilib. Bağırzadə xatırladır ki, eyni zaman 2022-ci ilin avqustunda Bötik Britaniyada səfirlikimizə baskın olanda da eyni mövqeyi sərgiləyib. O zaman da bəyanat verdik və bildirdik ki, bayrağımız müstəqilliyimizin rəmzidir. Müstəqilliyimiz isə bizim üçün qırmızı xəttdir. Bundan başqa İran bəyanat verəndə ki, Zəngəzur dəhlizi bizim üçün qırmızı xəttdir. O zaman da Müslüman Birliyi hərəkatı olaraq bəyan etdik ki, biz ordumuzun yanındayıq. Azərbaycan dövlətinin yanında olmağın başqa hansı forması var? Sual edən Bağırzadə daha sonra bu gün də dövlətimizin yanındayıq deyə bəyan edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.